dəstə xaricdən idarə olunur. Xaricdən komandalar onlara verilir və o komandalar nəticəsində müəyyən dövrdə hərəkətə keçirlər, fəallaşırlar, sonra da görəndə ki, mitinglərinə 1000 nəfərdən az adam gəlir, necə deyərlər, suyu süzülə-süzülə yenə çəkilirlər kənara. Və bu bir də onu göstərir ki, Azərbaycan xalqı heç vaxt imkan verməyəcək ki, xaricdən idarə olunan ünsürlər 5-ci kolon Azərbaycanda hansısa mövqələrə sahib olsun. Metodologiya da çox bəsitdir, çox sadədir. Bir yalan uydurulur, bir şər böhtan kampaniyasına rəvac verilir xaricdə. Ondan sonra bu yalan böhtan xarici mətbuatda dərc edilir. Ondan sonra bunun əsasında da müəyyən tərpənmə, mənə canlanma deməzdim, müəyyən tərpənmə müşahidə olunur. Bu tərpənmə 1-2 mitingdə özünü göstərir. Axırıncı miting həmişə olduğu kimi o mitingin təşkilatçıları üçün məyus edici olur, onunla da məsələ qutarır. Yəni, bugün bax, siyasi mübarizəni bu formada aparmaq istəyən, heç bunlara qüvvə də demək olmaz, dəstəyə heç nə dərs olmur. Vaxt dəyişir, insanlar dəyişir, Azərbaycan dəyişir, siyasi mübarizə metodları dəyişir. Onlar hələ köhnə təfəkkürlə yaşamaq istəyirlər və öz mənasız həyatlarını bu işlərə sərf edirlər. Mən başa düşürəm ki, xalqımızın müəyyən bir hissəsi müxalifəti bəyənməyə bilər. Bizim fəaliyyətimizə tənqidi yanaşa bilər. Bu çox normal bir haldır. Pluralist cəmiyyətdə bunlar olmalıdır. Amma mən başa düşə bilmədim, müxalifətə Azərbaycan xalqı niyə nifrət etsin ki? Bəlkə Azərbaycan büdcəsindən milyardları oğurlayıb ofşor hesablara müxalifət aparıb. Ona görə bizə nifrət edirlər. Bəlkə siz tərəfdarlarınızla bir yerdə Qarabağ savaşında könüllü batalyonlar yaratmışsınız, biz fərarlı eləmişik, ona görə bizə nifrət edirlər. Bəlkə milyonlarla insanın hələ Sovet dövründə əmanətlərinin batdığı əmanət bankını ailəmizin adına biz özəlləşdirib adını da Kapital Bank qoymuşuq. Bəlkə Azərbaycanın qızıl mədənlərini, banklarını, holdinglərini biz ələ keçirmişik. Ona görə bizə nifrət edirlər. Bəlkə biz Azərbaycan xalqına qarşı olduqca saymazlıq göstərən həmin o məmur övladlarının, azğın, harunlaşmış məmur övladlarının atalarını, babalarını biz cəzasız saxlamışıq. Bəlkə o rüşvətxor məmurları, nazirləri, prokurorları, polis rəislərini, hakimləri, icra başçılarını sizin ətrafınıza biz təyin etmişik. Ona görə bizə nifrət edirlər. Bəlkə bu insanlar şikayət etməyə ünvan tapa bilmirlər. Bəlkə bizim qapımızda aylarla onlar şikayətlərinə cavab gözləyirlər. Biz onların şikayətlərinə cavab vermirik. Bütün dövlət institutlarını sıradan çıxarmışıq. Ona görə bizə nifrət edirlər. Dövlət başçısı dediyi hər bir sözün çəkisinin fərqində olmalıdır. Bilməlidir ki, dediyi hər bir sözün izahatı ondan istənilə bilər.